Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 2 mərtəbə 5 otaqdan ibarətdir. Ümumi yaşayış sahəsi 160 kvadratdır. Şəxsi özünə tikilmiş həyət evidir. İstilik sistemi kombidir. Qazı, suyu, ışığı daimidir. Ev yerləşir Məhəmmədi Kürdəxanı yolunda Məhəmmədi dairəsinə yaxın məsafədədir. Yaşayış binalarına da yaxın məsafədə yerləşir. Qiyməti 76 min manat. Real alıcıya endirim mümkündür. Ətrafı da tam yaşayışdır. Həyətə bir maşın rahatlıqla daxil olur. Sol tərəfdən evin arxasına keçid mümkündür. Evin arxa hissəsində də 2 metrə yaxın torpaq sahəsi var. Mərtəbə arası monolit betondur. Qiymət 76 min manat. Real alıcıya endirim mümkündür. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Sol tərəfdə Hamam və sanitar qoşuq ikisi birlikdə. Kafel metlağı vurulmayıb. Evin dəhlizi, hamam və sanitar qoşuqı istib oldu. Qiymət 76 min manat. Sol tərəfdə mətbəx yerləşir. Satış zamanı mətbəx mebeli evdə qalacaq. Və girişdə dəhlizdən sağda isə qonaq otağı. Qalxaq ikinci mərtəbəyə. Bura ikinci mərtəbənin dəhlizi. Yer istib oldu. Solda hamam və sanitar qovşağı yeri istib oldu. Dəhlizdən solda bir otaq. İkinci yataq otağı. Və girişdə dəhlizdən sağda isə qonaq otağı yerləşir. Yataq otağı. İkinci mərtəbədə 3 yataq otağı, hamam və sanitar qovşaq. Birinci mərtəbədə hamam, sanitar qovşaq, yataq otağı və qonaq otağı yerləşir. Mən elanı təkrarən yeniləyim. Abşeron rayon Məhəmməd dairəsinə yaxın məsafədə 2 sot torpaq sahəsində 2 sot torpaq sahəsində 2 mərtəbə 5 otaq həyət evi satılır. Mərtəbə arası monolit betonlu. Sənədi torpağın çıxarışıdır. Təyinatı əkinçilikdir. Qiyməti 76 min manat. Real alıcıya endirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.